أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. الحمد لله رب العالمين والصلاة والسلام الأتمان الأكملان على المبعوث رحمة للعالمين وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. Hakikaten İslam ümmeti insanlar için çıkarılmış en hayırlı ümmettir. Bir şərtlə ki, gerek o İslam ümmeti vacibləri yerinə yetirsin, yaxşılıqları əmr etsin və pisliklərdən çəkindirməklə imanı həyata keçirmiş olsun. Bu barədə Allahu Teala Ali İmran suresi 110. ayəsində belə buyurur. Kuntum xayra ummetin uxricət linnəs tə'muruna bil ma'rufi və tenhevna anil munkeri və tu'minuna billah. El-ayə. Siz Allah-u Teala tərəfindən insanlar üçün çıxarılmış ən xeyirli ümmətsiniz. Yaxşılıqları əmr edər, çirkin, münkər işlərdən isə çəkindirərsiniz. Allah'a nazil etdiyi şeylərdə iman gətirərsiniz. Allah-u Teala'ya dəvət bu ümmətin ən əzəmətli vəzifələrindən və ən şərəfli əməllərindəndir. Necə ki Allah-u Teala bu barədə belə buyurur. وَمَنْ أَحْسَنُ قَوْلًا مِمَّنْ دَعَا إِلَى اللَّهِ وَعَمِلَ صَالِحًا وَقَالَ إِنَّنِي مِنَ الْمُسْلِمِينَ. İnsanları Allah'a çağıran, Allah'a dəvət edən və salih əməllər edən və mən müsəlmanlardanam deyən kəsdən kimin sözü daha gözəl ola bilər? Möhtərəm müsəlmanlar, Allah'a dəvət etmənin 4 böyük məqsədi vardır. Birinci, Allah'ın kəlməsinin yer üzərində ucaltaraq əməl etmək. Allah'ın kəlməsini yer üzərində ucaltaraq əməl etmək. İkinci məqsəd, dəvət və haqqı bəyan etməklə əmanəti əda etmək. Üçüncü məqsəd, insanların başqa dinlərin zülmündən İslamın ədalətinə çıxmaları üçün səy göstərmək. Dördüncü, müxaliflərə, əhl-i sünnə vəl cəmaəyə müxalif olan hər bir kəsləri buna daxildir. Yollarını azmışlara və kafirlərə hüccət qaldırmaq. Allah-u Teala'ya dəvət etməklə məşğul olmağın həm bu dünyada, həm də ahirətdə faydaları vardır. Bu dünyadakı faydalarından yer üzərində Allah'ın dinində sabit qalaraq və əhlinin izzətli olmasıdır. Əgər kim Allah-u Teala'ya bu dünyada dəvət edərsə, tevhide dəvət edərsə, o yaxşılıqları əmr edər və pisliklərdən çəkindirərsə, o sabit qalar və o həmən insanlar izzətli olarlar. Ahirətdəki faydası isə
Allah'a bu dünyada dəvət etməyin ahirətdəki faydası isə Allahın razılığını qazanaraq cənnətinə daxil olmaqdır. Dəvətçiyə dəvətində ən mühüm olanla başlaması vacibdir. Allahın təvhidinə dəvət isə dəvətlərin başıdır. Çünki dəvət təvhidlə başlayır və təvhidlə də bitir. Və hər bir əməlin də təvhidlə bağlılığı olmalıdır. Allahu Teala'ya sələfi dəvəti ilə dəvət edənlərin başqa bidətlərlə, başqa şübhələrlə, başqa iddialarla dəvət edənlərdən bəzi əsaslar baxımından fərqliliyi vardır. Hansı ki bu əsaslara haqq yoldan çıxan firqələr müxalif olmuşlar. Bu barədə Abdüssələm İbn Bərcis Əli Abdülkerim Rahiməhullah gözəl bir kitab yazaraq, o kitabda Əhl-i Sünnə vəl Cəmaənin sələf dəvətinin əsaslarını 10 böyük əsasını, 10 ən mühüm əsasını qeyd etmişdir o kitabda. Kitabın adı da Usulü Dəvəti Sələfiyyə, sələfi dəvətinin əsasları. Şeyx həmən kitabda 10 ən mühüm əsası qeyd etmişdir. Sələf dəvətinin ən mühüm 10 əsasını. Bunu qısaca bu 10 əsasla tanış olaq. Birinci əsas, şəriət elmini öyrənmək üçün səy etmək və dində fəqih olmaq üçün çalışmaq. İkinci əsas, İslamı biliklərimizə əməl etmək üçün həris olmaq. İslamı biliklərimizə əməl etmək üçün həris olmaq. Üçüncü əsas, Allaha bəsirətlə, Quran və sünnə ilə dəvət etmək. Dördüncü əsas, sələflərin əqidəsini öyrənməyə, əməl etməyə və öyrətməyə həris olmaq. Beşinci əsas, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə bağlanaraq, onunla əməl etməyə və ona dəvət etməyə həris olmaq. Altıncı əsas, Əhl-i Sünnə vəl Cəmaə alimləri ilə güclü əlaqədə, güclü bağlılıq halında olmaq. Yeddinci əsas, gizli İslam birliklərindən, toplaşmalarından, hizbi qruplaşmalardan, İslam adı altında cürbəcür oyunlardan çıxan cemaatlardan uzaq olmaq. Səkkizinci əsas, bağlılığımız yalnız Quran və sünnənin dəlalət etdiyinə, ümmətimizin, sələflərinin, alimlərə və hakimlərə qarşı rəftarda, davranışda, üzərində cəm olduqları şəkildə olmaq. Doqquzuncu əsas, bidət əhlini tərk etmək və onlardan çəkindirmək. 10-cu əsas, bütün işlərimizin və hallarımızın Quran və sünnəyə uyğun şəkildə olması. Möhtərəm müsəlmanlar, indi də gəlin, görək, bu kitabı oxuyacağımız möhtəşəm şəxsiyyət, kitabını oxuyacağımız möhtəşəm şəxsiyyət, Şeyx Abdüssələm İbn Bərcis Əli Abdülkerim kim idi? O, fəzilətli şeyx, fəqih, tanınmış, önəmli, zəkalı üsul alimi Əbu Abdurrahman Abdüssələm İbn Bərcis İbn Nasır Əli Abdülkerim Rahiməhullahdır. Doğulub böyüməsi və elm tələb etməyə başlaması. Abdüssələm İbn Bərcis Rahiməhullah hicrətin 1387-ci ilində Riyad şəhərində anadan olmuşdur. Allah-u Teala bütün müsəlman dövlətlərini hər bir çıxmış və çıxacaq bütün fitnələrdən qorusun. Abdüssələm İbn Bərcis Rahiməhullah dinə bağlı
salih bir ailədə gözünü açmış və boya başa çatmışdır. Və həmçinin şeyx güclü zəkasıyla və çox çalışqanlığıyla kiçikliyindən bəri seçilmişdir. Həmçinin Qur'anı əzbərləmiş və 13 yaşında elm tələb etməyə başlamışdır. Qabiliyyətli, çalışqan və zəkalı olduğuna görə şeyxlərindən həmişə qayğı və hörmət görmüşdür. Abdüssələm İbn Bərcis rahiməhullah balacalığından tez qavrama, zəkalılığı və elm tələb etmək üçün can atmağı və bunun üçün çalışqanlığı ilə məhşur olmuş və tanınmışdır. Rahiməhullahın ətrafının salihlərlə, yəni dostlarının, çevrəsinin, ətrafının salihlərlə çox olması ona elm tələb etməyə daha da şərait yaratmış və onu elm almağa rəğbətləndirmişdir. Şeyx Rahiməhullah çox çalışmış, gecəsini gündüzünə qataraq elm tələb etmək yolunda səy etmişdir. Elmdən başqa vaxtını heç nəyə sərf etməmiş, çünki elm tələb etməkdən başqa heç bir şey istəməmişdir. Abdüssələm İbn Bərcis Rahiməhullahı tanıyanlar, onun elm tələb etməkdə nə dərəcədə həris olduğunu, onun elmə və dəvətə, öyrənib və öyrətməyə həris olduğunu hələ də danışırlar. Və belə olduğuna görə şəriət elmlərində böyük bir pay sahibi olmuşdur. Abdüssələm İbn Bərcis Rahiməhullah alimlərin dərslərində davamiyyətli şəkildə iştirak etmişdir. Və özü üçün əldə edəcəyi ən balaca faydanı belə qaçırmaz, onu qeyd edər və əzbərləyərdi. Kibirliliyi, yekəxanalığı, özünü böyük görməyi bir kənara qoyar və elm almağa əzmlə və israrla və çox böyük səbirlə davam edərdi. Və elm almaq üçün həddindən artıq çalışardı və bunun müqabilində ondan qeyrisinin uzun bir müddətdə əldə edə bilmədiyi çoxlu böyük elmə nail olmuşdur. Həm də tək bir fən deyil, müxtəlif növ fənlərə, müxtəlif elmlərə Abdüssələm İbn Bərcis Rahiməhullah nail olmuşdur. Hədis elminə, əqidə, fiqh, usul, mustalahul hədis və həmçinin lüğət elmlərinə yiyələnmişdir. Şeyx Abdüssələm İbn Bərcis Rahiməhullahı tanıyan bəzi qardaşların da dediklərinə görə şeyx bu elmlərdə bəzi mötəbər mətinləri də əzbərləmişdir. Onlardan İbn Həcər Rahiməhullahın Buluğul Məram kitabını, Həccavi Rahiməhullahın Zədül Müstəqni kitabını, İbn-i Qayyim Rahiməhullahın Nuniyyəsini, İbn Məlik Rahiməhullahın Nəhvdə Əlfiyyə kitabını əzbərləmişdir. Şeyx müntəzəm dərs aldığı yer Riyad şəhərində almışdır. Orta məktəbi orada bitirmiş, İmam Muhammed İbn Saud adıyla bağlı universitetin şəriət fakültəsini bitirmişdir. Sonra qazilər üçün ali instituta qəbul olmuş, orada magistr dərəcəsinə çatmış və sonra həmən institutda doktora dərəcəsinə, professor dərəcəsinə nail olmuşdur. Rahiməhullahın dərs aldığı şeyxlara gəldikdə isə əsrində, öz vaxtında olan böyük İslam alimlərindən, böyük İslam imamlarından, sələf alimlərindən dərs almışdır. Buna zamanında Əhl-i Sünnə vəl Cəmaənin imamı olmuş Alləmə Şeyx Abdüləziz İbn Abdullah İbn Bəz Rahiməhullahı misal gətirmək olar. Həmçinin zamanında fəqihlərin ən başında gələn Alləmə, möhtəşəm üsulçu Muhammed İbn Salih İbn Hüseymin Rahiməhullahı misal gətirmək olar. Həmçinin mühəddislərdən, hədis alimlərindən Alləmə Əhməd İbn Yahya Nəcmi Rahiməhullahdan dərs almışdır. Həmçinin fəzilətli şeyx, doktor Abdullah İbn Abdurrahman İbn Cibrin Rahiməhullahdan dərs almış, ondan 4 il müntəzim şəkildə elm almışdır. Həmçinin alim, hədis alimlərindən olan Alləmə Abdullah Əd-Duveyş Rahiməhullahdan tətil vaxtlarında Bureydə şəhərində dərs almışdır.
Həmçinin Allamə, fəqih Salih ibn Abdullahil Ətram rahiməhullahdan şəriət fakültəsində oxuduğu müddətdə dərs almışdır. Həmçinin fəzilətli şeyx Fəhdül Hümeynin rahiməhullahdan həm təvhid həm də fiqh dərsini almışdır. Şeyx həmçinin fəqih, üsulçu Allamə Abdullah ibn Abdurrahman ibn Qudeyyan rahiməhullahdan dərs almışdır. Şeyxin bəzi işlədiyi və vəzifələri. Şeyx həm müəllim işləmiş və qazilik etmiş, oxuduğu institutda dərs demiş, sonra professor dərəcəsinə nail olduqdan sonra bəzi kitablar, bəzi əsərlər yazmışdır. Bunlara bir neçəsini misal çəkmək olar. El-Hucecul Qaviyyə alə ənə vəsailə dəvəti təvqifiyyə معاملة الحكام في ضوء الكتاب والسنة منهاج أهل الحق والاتباع أحاديث النبوية في ذم العنصرية الجاهلية إعلام ببعض أحكام السلام الأمر بلزوم جماعة المسلمين وإمامهم والتحذير من مفارقتهم إيقاف النبيل على حكم التمثيل. Bu kitapları misal çekme olar ve bununla başka əlavə kitabları da şeyxin vardır. Amma Abdüsselam ibn Bərcis rahiməhullahın vəfatı isə Şeyx Abdüsselam ibn Bərcis rahiməhullah cümə gününün gecəsi, yəni şənbə gününə keçən gecə Səfər ayının 12-si Hicrətin 1425-ci ili 38 yaşında yol keçən dəvə ilə öz maşınının toqquşması nəticəsində vəfat etmişdir. Bu hadisə şeyxin İhsa şəhərindən Riyad şəhərinə qayıdışı zamanı baş vermişdir. Rahiməhullahu rahmətən vəsiə. Allah şeyxə geniş rəhmət bəxş etsin. Demək qardaşlarımız, bugün bu şeyxin oxuyacağımız bu kitabın müqəddiməsi idi bu. Yəni bir balaca bir müqəddimə idi. Allah nəsib edərsə axşamdan başlayaraq mənhəc dərslərində həmən bu kitabdan Usulü Dəvəti Sələfiyyə, Sələfi dəvətinin üsulları adlı kitabdan birinci əsasdan başlayaraq dərsimizə davam edəcəyik. Hələlik bu qədər. Allah-u Teala'dan istəyirəm ki, Allah-u Teala hər birimizi eşidib faydalananlardan etsin. Allah-u Teala hər birimizi danışdığımız sözdə və etmiş olduğumuz əməldə və öyrənəcəyimiz elmdə ixlaslı və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə uyğun şəkildə sələfilərin yolunda tam şəkildə irəliləyən qullarından etsin. Allah-u Teala hər birimizi özünün sevib razı qaldığı qullarından etsin və hər birimizə mənfəətli elm nəsib etsin. Vallahu Teala a'la və a'lam və sallallahu ala nebiyyina və səlləm.